Kur'an məktəbi Peyğəmbərimiz buyurmuşdu. Allah rızası üçün bir gün oruc tutan kimsəni Allah Taala bir gün oruc səbəbiylə cəhənnəm odundan 70 il uzaq tutur. Əynindəki köynəyi verdi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm sahib olduğu şeyləri sədəqə və hədiyə olaraq verməyi çox sevərdi. Allahın ona verdiyi malları toplamağı sevməzdi. Əgər bir nəfər ondan nəsə istərsə, az və ya çox onu mütləq verərdi. Verəcək nə isə olmadığında isə borc alar, istəyəni əliboş geri çevirməzdi. Onun bu cömərtliyi Ramazan ayında daha da artardı. Hətta bəzən evindəki olan axırıncı yeməyini, geyindiki bir tək paltarı belə verdiyi olardı. Bir gün balaca bir qız uşağı yanına gəlib dedi, anam sizdən bir köynə istəyir. Həmin gün Peyğəmbərimizin əynindəki köynəkdən başqa geyməyə bir köynə yox idi. Allah Rəsulu dedi, köynəyi sənə verəcəyəm, amma birazdan sonra gəl. Uşaq getdi və yenidən qayıdıb dedi, anamın sizin verəcəyiniz köynəyə tez bir zamanda ehtiyacı var, sizdən elə indi köynək istəyir. Buna görə də Həzrət Peyğəmbərimiz otağına daxil oldu və əynindəki köynəyi çıxardıb uşağa tərəf uzatdı. Namaz üçün məscidə gələn sahabələr Peyğəmbərimizin geyindiyi bircə köynəyini də ehtiyac sahibi olan bir qadına verdiyini və buna görə də namaz qıldırmaq üçün məscidə gedə bilməyəcəyini öyrəndilər. Elə həmin andaca bir köynək tapdılar və Peyğəmbərimizə verdilər. O tayı bərabəri olmayan və əvəzsiz cömərtliyi ilə bütün insanlığa mühtəşəm bir nümunədir. İftar top, Ramazan içində. Cür-cür cürullayan toplar, fəthələrin, qələbələrin və böyük zəfərlərin xəbərçisidir. Məhz iftar topu da səhərdən axşama qədər nəfsi ilə var gücü ilə cihad edənlərin zəfərini müjdələyir. Buna görə də iftar topunun partlamasından çox ləzzət alıram. Budur, top partladı. Bizim müəzzinin iftar topu ilə eyni saniyədə azana başlanmasına heyranam. Budur, nəfslə cihad qələbə ilə nəticələndi. Qələbə mənim. Dayan, o dəqiqə qələbədən sonra özündən çıxmaq, özündən razı qalmaq olmaz. Peyğəmbərimiz Məkkəni fəth edib dəvəsinin üstündə şəhərə daxil olarkən təvazökarlığından iki qatılanmışdı. Kainatın fəxri Rəbbinə qarşı həmd və şükür halındaydı. Hər bir gün oruc tutduq deyə özündən çıxmaq və təkəbbürlənmək olmaz. Şükür və cihada davam. Həm də ki, məgər bu gün Ramazanın neçəsidir ki? İftar da, ey bəndələrinə qarşısı İkramı sonsuz olan Allahım, qarşımızdakı çörək, yemək və müxtəlif çərəz və meyvələr bizim süfrəmizə gələncə edək. Yüzlərlə bəndən bizim üçün əziyyət çəkdi, milyonlarla canlı bizim üçün xidmət etdi. Sənin bizə olan məhəbbət və ikramını, qarşığını verməyə bizim gücümüz çatmaz. Allahım, sən nə gözəl Rəbsən. Sən nə gözəl ilahsan.